Orada o Çaşda surur, orada olanda Ağcabədidə telefon vasitəsilə mənə dedi ki, ay ma, mən şeyə yazıldım, xüsusi təyinatlılara yazıldı. Mən də onun arzusuna heç çıxmadım, getdi. Gəldi Gəncəyə hərbi müayinəyə gəlmişdi, özüm də getmişdim oraya. Seçildi. Çox sevinirdi, çox fəxr edirdi ki, o öz arzusuna çatırdı, hərbçi, gələcəyin hərbçisi olacaq. Onunla fəxr edirdi. Nəsə vəziyyət elə gətdi ki, gəldi, zəng elədi, amma demədi ki, hardadır, nədir, nədir, müharibə başladı. Həmişə danışırdı, amma demirdi. Demirdi ki, hardayam. Elə bir kəlmə, ana, yaxşıyam, sağ ol, vəssalam. Sonra noyabr ayının birində, axırıncı dəfə biz danışanda, ona dedi ki, ayana, mən Mirovda, ayın sentyabrın 24-dündən Mirovdayam və də döyüş bölgəsindəyəm. Amma rahatçılıq da belədir, elədir, mənə yola verdi. Sonra mənə gələn məlumata görə 5-6 gün danışa bilmədik. Ayın 8 gündə mən narahat olmağa başladım, axtarmağa başladım. Rayonda məlumat var idi ki, Elmar şəhid olubdu. Amma rəsmi məlumat deyildi. Mən özüm axtardım, qardaşlarımla, qohum-əqrabamla. Soraq elədim. Axır ki, oğlumun şəhid olduğunu bildim. Şəhid olduğumu bildim. Noyabrın 14-ü oğlum dəfn olundu. Sağ salamat əsgər yola saldığım oğlum 3 ayın əsgəri bir rayonuma, elimə, obama şəhid kimi gəldi. Yətdi, dəfn elədik. Mən oğlumla qürur duyuram, fəxr edirəm. Mənim oğlum sonradan məlum oldu ki, Kəlbəcərdə olub, Füzulidə döyüşüb, Füzulidən Hadrutda döyüşüb, Şuşada, Laçın dəhlizində, Cəbrayılda və ən son döyüşü Daşaltı kəndində olubdu. Daşaltı kəndində döyüşüb, döyüşdən sonra gecə tapşırığı yerinə yetirərkən gecə saat 2-də yaralanıbdı. Çox ağır yaralanıbdı. Onunla bərabər bir neçə uşaqlar da yaralanıb. Yarası ağır olub, heç özü bilməyib nətə, harasından yaralanıbdı. O hamı elə bilib ki, onun qıçası yaralanıbdı. Sən deyilənə görə qarından ağır yara alıbmış. Uşaqlara rəhbərlik verib, danışıb, yoldaşlarına deyib ki, mən narahat olma, mən yaxşıyam. Son dəqiqələrində Elmar deyib, uşaqlara deyib ki, vətən sağ olsun. Hər birimiz vətən üçün döyüşməliyik, hər birimiz vətən üçün ölməyə hazır olmalıyıq. Bu vətən bizim vətəndir. Siz narahat olmayın, hər şey yaxşı olacaq. O sözləri deyərək o şəhid olub gözlərini yumub həyatla vidalaşıbdır. Amma mən oğlumla fəxr eləyirəm. Mən oğlumla fəxr eləyirəm ki, mən bir oğul anasıyam. Elmar kimi bir oğulun anasıyam. Qəhrəman bir oğulun anasıyam. Mən oğlumun döyüş yolunu eşitdikcən, öyrəndikcən, hardansa, kimlərdənsə soruşduqcan, mən oğlumla qürur duyuram. Amma xalqımdan, elmdən hamdan razıyam, hər bir kəsdən razıyam. Mənim müraciətim cənab prezidentimədir. Xalqımın, elmin qəhrəman oğlu, vətənpərvər oğlu. Prezidentin vətənpərvər idi, ona görə də onun davamçıları da, onun əsgərləri də əlbəttə ki, vətənpərvər olmalı idi. Cənab prezidentim, hörmətli Mehriban xanım Əliyeva, bir dənə istəyim bu həyatda mənim bir dənə oğlum var idi. Bir dənə istəyim odur ki, mənim oğlumun öz rayonumda, öz yaşadığı rayonda adı əbədiləşsin. Mənim oğlumun yaşı az idi. 2002-ci il təvəllüddü. Martın 9-unda doğulubdu. 19 yaşını Martın 9-u qeyd elədik. Bir dənə arzum istəyim odur ki, hər hansı bir məktəbi, yaşadığımız küçəmi, yaşadığımız binamı mənim oğlumun adı əbədiləşdirilsin. Mənim oğlumun nə bilim, özünə görə, öz adına görə bir heykəli qoyulsun. Mənim istədiyim odur.
Bir vətən oğlu kimi, nə təri ürəklə vətən üçün döyüşübsə də, eləcə də bir vətənin qəhrəman oğlu, milli qəhrəmanı adını alsın. Onun başqa bir Elmarın adı nə bədələşdirəcək, nə evladı var, nə ailəsi var. Bir dənə yeganə ümidim odur ki, heç olmasa gələcək nəsil, gələcək qohumlarımız, gələcək cəmatım, elim, ovam bilsin ki, belə bir az yaşlı qəhrəman bir oğul olubdur. Bir dənə onu prezidentimdən, xalqımdan, hörmətli Mehriban xanım Əliyevadan, hörmətli prezidentimdən xahiş edirəm.